Döyüş hazırlığı prosesində çox yaxşı gedir. Hal-hazırda bütün komanda ilə bu yarışı hazırlaşırıq. Bildiyimiz kimi region turniri ilk dəfə olaraq Azərbaycanda olacaq. Böyük bir məsuliyyət də biz için. Onun görə əlimizdən gələn edirik. Biz burada iştirak eləməyimiz üçün hər birimiz çox sevinirik. Yani bu, hər bir idmançıya qismət olmuyor. Böyük bir məsuliyyətdir, öz doğma divarlar arasında döyüşmək və bu böyük bir motivasiyadır biz için, hər birimiz için. Rəqibim Amerikalı döyüşçüdür, UFC döyüşçüsü olur. Fərqi yoxdur, kimdir, nədir, maraqlanmıyor. Hamımız udmağa çıxırıq və qalib gələcək.